Salam dəyərli izləyicilərimiz. Bugün sizləri Saray qəsəbəsindən salamlayırıq. Saray qəsəbəsində yeni yoldan Saraya keçiddə Top Marketin yaxınlığında sizlərə 4 sot yarım torpaq sahəsində inşa edilmiş 2 mərtəbəli, 6 qarajlı, 4 otaqlı möhtəşəm həyət evi təklifimiz var. Evimizin sənədi kupçadır, qazı, suyu, işığı daimidir, mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Tam yaşayışlı ərazidə yerləşir, küçəsi enlidir, mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Evin tikintisində, təmirində keyfiyyətli materiallardan istifadə edilib. Evimiz 119 min manata təklif olunur, real müştəriyə isə qiymətdə razılıq olacaq. Ətraflı tanış olaq. Evin geniş həyəti var, yaşıllıq üçün də yer nəzərdə tutulub. Evin birinci mərtəbəsində qaraj və əlavə olaraq yardımçı otaqlar, sanitar qovşağı yerləşir. İstəyən insan birinci mərtəbəndə gözəl şəkildə təmir edib ev kimi istifadə edə bilər, 2 ailə rahatlıqla yaşaya bilər və ya birinci mərtəbəni kirayə də verə bilər. Digər otaq. Birinci mərtəbədə yerləşən sanitar qovşağı təmirlidir və aksesuarları quraşdırılıb. İkinci mərtəbənin dəhlizi. İkinci mərtəbədə yerləşir bir qonaq otağı, 3 yataq otağı, mətbəx və sanitar qovşağı. Evin mətbəxi, geniş mətbəxi var. Pəncərələrin hər birinin qarşısı tam açıqlıqdır. Evin pəncərələrinin hər biri öz həyətinə baxır. Qonaq otağı, qonaq otağı da genişdir. Kombi xətləri çəkilib, hazırdır. Evin fundamenti beton karkas, cütdaşla inşa edilib. Kəmərlər atılıb. Çox möhtəşəm bir evdir. Tikintisində, təmirində keyfiyyətli materiallardan istifadə edilibdir. Sənədi kupçadır. Qiymət çox münasibdir. 4 sot yarım torpaq sahəsindədir. Yataq otaqları ilə də tanış oluruq. Sonuncu yataq otağı ilə tanış olaq. İkinci mərtəbədə də sanitar qovşağının aksesuarları quraşdırılıb, tam hazırdır.